Aslında bu kadrları size göstermemizin çok büyük bir sebebi var. Bugün Azerbaycan'ın milli mənəvi serveti olan xalçalarımızın və həmin xalçaların bərpası onların dünyaya tanıtılmasında büyük rol oynayan professor, Azerbaycan'ın əməkdar incəsənət xadimi Vidadi Muradov'u daha yaxından tanımaq için onun doğulub böyüdüyü Bərdədəyik. Xalçaçı ekspert, tarix üzrə fəlsəfə doktoru, professor Vidadi Muradov Bərdədə doğulub böyüdü. Həyatını xalçalara həsr etdi. Tapdığı hər xalçada onun tarixini öyrənib, hər naxışının mənasını kəşf etdi. Bununla da xalçalara olan böyük maraq onu daha böyük işlər görməyə istiqamətləndirdi. Bir daha hoş gördük sizin, doğulub, böyüdüyünüz. Həm vətəninizdə, həm də bu evinizdə. Tez-tez gəlirsiniz? Olur, 3 ayda bir dəfə, 2 ayda bir dəfə. İmkan taban kimi, yəni bu ata yurduna gəlirik. Sağ olun ki, buranı da necə varsa, hələ qoruyub saxlaya bilirsiniz. Hələ, borcumuzdur ki, adam gərək öz doğulduğu, böyüyə başa çatdığı yerə diqqət göstərsin. O keçmiş xatirələri yada salmaq üçün bura bir gözəl məkandır, gəlirsən. Baxırsan, danışırsan. Dünyaya ilk səfəriniz elə bu evdən başlayıb, elə mi? Neçə uşaq olmuşsunuz ailədə? 3 qardaş olmuşuq. 2 də həyatdadır. Böyük qardaşlarım mənim. O biz 2 qardaşım da burada yaşayır. Sizin bütün həyatınızda işinizin çalarlarını görürük. Məsələn, geyindiyiniz hətta bu pencəkdə belə. Zəhmət olmasa, mən bilirəm ki, tamaşaçılara da bu dəqiqə bu pencək maraqlıdır. Tarixçəsi var pencəyin? Pencəyin tarixçəsi budur ki, bu 19-cu əsrin axırına aid Qarabağda toxunmuş yun bir cecimdir. Bu məndə vardı bu parça, yəni bu cecim. Rəngli görürsünüz, çox gözəl tarixi bir cecimdir. Bir-iki yerindən zədələri vardı. Mən qərara gəldim ki, bunu bir yerdən asmaq olmur. Göstərmək olmur. Onun üçün də qərara gəldim ki, bundan bir pencə tikdirəm. Elə davamlı da bu qalsın, müəyyən çəkilişlərdə, müəyyən ziyafətlərdə bu pencəkdən istifadə edeyim. Həm də ki, hər geyinəndə, heç olmasa, deməli, bir pencək olsun, şalvar olsun, məsələn, sarışq olsun, bunda da, qədimdə də olub da, bu geyimlərdə də Azərbaycan milli bu incilərindən istifadə olunub. Bu pencək də onun kimi bir pencəkdir. Sadəcə mən özüm üçün bunu düzəltmişəm bu pencəyi. Vidadi müəllim, sizin uşaqlığınıza daha yaxın olmaq istəyirik. Ona görə olarmı ki, biz evin içində bu haqda danışaq? Buyurun, danışaq, gedək. Görürsünüz, burada bizim mənim valideynlərimin şəkillərini də getmişəm. Burada müxtəlif deməli dostları ilə şəkillər də var. Bu şəkilləri də sizə göstərərəm. Valideynlərinizə söz düşmüşkən, onlar haqqında danışaq. Kim olub onlar? Neçə olub? Necə bir ailədə doğuldunuz? Atam mühasib işləyib neçə illər. Anam da vaxtilə rayon partiya komitəsində o zamanlar kitabxana müdürəsi işləyib. Necə bir ailə idiniz? Necə tərbiyənin altında böyüdünüz? Çox yaxşı bir ailə idik. Yəni, həmi tərbiyəli, həmi, yəni, ailədə əsas o birlik var idi. Ailədə, ailə bir-birini sevirdi. İstəyir atam, anam, həm də biz bir yerdə, həmi atamın atası və anası ilə biz bir yerdə yaşayırdıq həmən bu evdə. Biz 3 qardaş, atam, anam və atamın anası və nənəm. Hətta mənim nənəmin
anası da burada bizlə yaşayırdı. 1873-cü il təvəllüdlü bir qəribə olan Sayat Məhəmməd qızı. Hətta onun xalçası da vardı. O xalça durur yoxsa? Yox, o xalçanı o zamanlar o xalça iki yerə bölünmüşdü. Bizim həyətdə bir quyu var idi. O quyunu istədik biz yəni içini dolduraq. O zaman bütün hamı yəni kəndlərdə bu rayon yarada quyudan istifadə edirdilər. Sonra ki su xətləri çəkilməyə başlayandan sonra quyuya ehtiyac olmadı. Biz onu dolduranda nə qədər bizim o zaman soyuducumuz vardı, televizorumuz vardı. Sonra məişətdə işlənən bu mis qablar vardı. Hətta o xalçaları da quyunun içinə atdıq, doldurduq. Hamı o xalça da bu gün də gözümün qabağındaydı. Qarabağın ən məşhur xalçalarından balıq xalçası idi. Yəni kənara idi, amma ortadan kəsilmişdi. O xalçanın üstündən mən böyümüşəm. İndi bu gün o xalça dursaydı 170-180 yaşı vardı xalçanın. Baxın, məclislərdə, evlərdə, getdiyiniz yerlərdə, məsələn, xalça görəndə artıq onun təsvirlərindən, rənglərindən, hara məxsus olduğunu, təsvirlərin nə məna verdiyini oxuya bilirsiniz? Həmisini mən bilirəm. Məsələn, mən yeganə... Məsələn, oturduğumuz üzrəsən bu xalça. Məsələn, bu Muğan çeşnili bir xalçadır. Yəni, bunun qədim bir çeşnili bu. Həmi Qarabağda var, həmi Qazaqda bu çeşnilərdən var. Bu yeni toxunmuş bir xalçadır, yun xalçadır. Bu xalçanın üzərində olan hər bir motiflər qədim Azərbaycan xalçaçılıq tarixində ən istifadə olunmuş, çox istifadə olunmuş elementlərdir. Hər bir elementin özünün bir anlamı var. Salam Məlik. Salam Məlik. Nəcəbsən, xoş gəlmişsən. Sağ ol, sağ ol. Sağ ol, yaxşısan mı? Nə var, nə yox? Sənin lap yaxşı, sənin bu uğurlarını eşidirik, görürük. Fərəhlənirdik ki, bu küçədə... Allah'a şükür, çox sağ ol. Yoldaşlıq eləmişsin. Çox sağ ol, çox sağ ol, qonşu, çox sağ ol. Doktor, elmlər doktorusu. Azərbaycanın milli mənəvi varlığını ispat edən, yaşadan, davam etdirən böyük incəsənət nümunəsi kimi dəyərləndirilən xalça sənətinin tarixində və taleyində Vidadi Muradovun özünə məxsus böyük xidmətləri var. Vidadi müəllim Muradovun məşğul olduğu sahə, onun bax bu xalçaçılıqla məşğul olması, Azərbaycan bax bu maddi mədəniyyət nümunələrini toplaması,
onları bu mədəniyyəti yaşatması, müxtəlif bölgələr üzrə bu xalçaları toplaması, kataloqlaşdırılması, müxtəlif kitablar və broşurlar çıxartması və bunu tədqiq etməsi əlbəttə ki, son dərəcə vacibli, gərəkli bir işdir. Uzun müddət iqtisadçı olaraq da çalışmışsınız. Bəli. Yəni, mən Moskva Kooperativ Üniversitesinin İqtisadiyyat Fakültəsini bitirmişəm. Bərdədə də rayon istehlak cəmiyyətində iqtisadçı və Bərdə Çörək Kombinatında da ambarda və ekspeditor işləmişəm. Mən istəyərdim ki, elə məktəb illərinizdən içəri danışaq. Sinif otağında olarmı? Danışaq. Zadi müəllim, məktəbinizi belə səliqəli, təmirli gördünüz. Əvvəllər də belə idi. Çox ürəyim açıldı ki, vallahi məktəbi belə gördüm mən. Heç mən təsəvvür eləməzdim ki, yəni 1972-ci ildə bitirdiyim məktəb bugün o zamanki məktəbdən də gözəl olsun. Neçə ildən sonra gəlirsiniz bura? 1972-ci ildən sonra bura gəlməmişəm. Bu dəhlizlərdə xatirələriniz dolu olar. Çox yazmışam bu dəhlizlərdə. Yəni buralar mənim üçün doğma yerdir. Hər bir qarışı mənim üçün doğma yerdir. Orada idman zalı vardı, arxasında idman sahəsi vardı. Hər yeri mənim üçün əzizdir, doğmadır. İlk dəfə birinci sinifə gəlməyinizi necə xatırlayırsınız? İlk dəfə mən bu məktəbdə birinci sinifə gəlməmişəm. Mən ilk dəfə 1962-ci ildə Bərdə rayon 1 nömrəli orta məktəbinə getmişəm. İndi Allah qursa da gələrik. Sonradan biz 8-ci sinifdən sonra gəlmişik 5 nömrəli məktəbdə. Biz o təhsilimizi davam eləmişik burada. UNESCO-mızda o zaman baxdıq. 1970-70. Tez-tez düşdüyümüz bir mühit deyil. Neçə illər keçib aradan. İlk dəfə gəlib 40 ildən sonra bitirdiyim məktəbdə sinif yoldaşlarımla, müəllimələrlə, məktəbin özündə bu parta arxasında oturasam, biraz insan doğrudan da həyəcanlanır və keçmiş günləri yadına salır ki, doğrudan da belə bir günlər olub. Düzdür, gəldik məktəbi çox gözəl gördük, məktəbin təmirini gördük və mənim sinif yoldaşlarıma da, müəllimələrə də hamısına deməli bilirlər ki, doğrudan da bu məktəb Sovet zamanında olduğundan indi daha gözəldir. Ümumiyyətlə, necə sinif olmuşsunuz? Necə sinif yoldaşları olmuşsunuz, necə təhsil almışsınız? Yəqin ki, uşaqların çoxu yoxdur. Yox, indi çoxu yoxdur. Hələsi bir peşənin dalınca, bir işin dalınca işləyirlər. Ən əsas odur ki, 3 nəfər elə burada nümayəndə var. 3 nəfər nümayəndə də davamlı biz bir yerdə oxumuşuq. Bir yerdə söhbət eləmişik, oynamışıq. Dərsdən sonra dərslərimizi hazırlaşmışıq. Burada idman zalı var orada və idman zalının arxasında böyük bir meydança var orada. Futbol oynamışıq, handbol oynamışıq, cürbəcür idman növlərindən məşğul olmuşuq, gəzmişik. Yəni, uşaqlı illərimizi belə keçirmişik. Siz yoldaşlarınız nə danışmaq istəyirsiniz? Hər dəfə Vidadi müəllim televizorda görəndə çox sevinirdi. Bizim şagird yoldaşlarımızdan bu səviyyəyə qalxan yoldaşlarımız var. Sağ olsun, bu gücü günə görə yadına salıb, şəhərdə yaşadığına görə, orada işinlə əlaqədar vaxt vardı bizim idi. İndi Allaha şükür, devlətimizə məxsus bir yoldaş olur.
Mənim də özümdən kitablarımı gətmişəm. Azərbaycan xalçaları Qarabağ qrupu Heydəliyev fondu ilə bir yerdə olan layihəmizdən olan kitablarımızı sizə bağışlayıram. Azərbaycan xalçaları bütün məktəbləri ilə belə bir kitabdır. Rus, Azərbaycan, Rus, İngiliz dillərində olan kitabdır sizə verirəm. Prezident yanında Ali Atsezi Komissiyasının protokoluna salınmış həm bir tarix, həm də sənəşünaslıq ixtisasları üzərə disertantların hazırlanmasında deməli, bu elmi jurnaldır. 3 ayda bir çıxır. Bu jurnalımızdan da sizə yenə də verirəm. Bunlardan istifadə edəsiniz. ...71-ci ildə Qərdəş Şəhər 5 nömrəli orta məktəbinə gəlmişəm. Orada bir dadə müəllimə 9-10-cu siniflərdə dərs demişəm. 72-73-cü illərdə. Bir dadə müəllim həqiqətən çox tərbiyəli uşaqdır. Eyni zamanda bütün şagirdlərin hörmətini qazanmışdı. O, ictimai işlərdə fəal iştirak edirdi. Və bu ömürdə onun ən çox xidməti təkcə xalçalarımızı dünyada tanıtmaq deyil. Eyni zamanda bizim xalçaçılıq mədəniyyətimizi, xalçaçılıq tariximizi və eyni zamanda elə bu baza üzərində Azərbaycanımızı dünyada tanıtmaqdır. Bu mənada onun ziyalı ömrü bizim hər birimiz üçün diqqət çəkicidir və biz bərdalı olaraq, ziyalı olaraq hər zaman onu bir ziyalı kimi yüksək qiymətləndiririk. Onun yaratdığı Azər İlmə Xalçaçılıq Mərkəzi həm xalçaçılığın istehsalı ilə, həm tədqiqi ilə, həm də təbliği ilə məşğul olan ölkəmizdə və dünyada tanınan mühüm mərkəzdir. Vidadi Muradov çox böyük işlər gördü. Azər İlmə deyilən böyük bir xalça şirkətinin əsasını qoydu. Artıq dünyada tanınan bu şirkət heç də asan başa gəlmədi. ...1994-cü ildə bu gün Azər İlmə dediyimiz şirkət kiçik müəssisə şəklində qeydiyyatdan keçdi və həmən bu məkəndə o zaman həmən bu oturduğumuz yer tramvay parkının ambarlarıydı. Biz bura kiriyə götürdük o zaman buranı və burada biz başladıq xalçaçılıqla məşğul olmağa. Mən buranı yaradanda biraz bizə yaxşı baxmadılar ki, bu nə şirkətdir, bu nə olar, nə tərdir, xalça toxuya bilərsiniz, xalça yuya bilərsiniz. Amma bizim işimiz tək xalça toxumaq fikri ilə, xalça yumaq, xalça təmizləmək, xalça haqqında müəyyən şeyləri insanlara öyrətmək arzusu ilə buranı biz yaratmışdıq. Çox uğurlu oldu həmən illər. Və biz Azərbaycanda, Azərbaycanın bütün bölgələrində toxunan xalçaların hamısından burada nümunələr toxumağa başladıq və çoxlu toxucuları bura dəvət elədik. Toxucular, dediyim kimi, o zaman Azər xalçada toxunan o toxunuşu bunlar. Bizdə toxuya bilmədilər. Bizim toxuşumuz nə idi? Keçmiş adət-ənənələrə uyğun toxumaq. O keçmiş adət ənənəni biz burada bərp elədik. 95-ci ildən artıq biz bunu başladıq burada Azər İlmədə tətbiq elədik və olan ənənəni davam etdirməyə başladıq, keçmiş ənənəni. Rəssamlar, xalça yuyucuları və yaxud da başqa xalçanın o əyrilərini düzəldənlər, yəni bir çox mütəxəssisləri biz Türkiyədən, İrandan, Əfqanistandan da bura dəvət elədik. Bilmədiklərimizi də o prosesləri işçilərə onları öyrətdik. Artıq işimiz bir reysə düşdü, yəni bir yol açıldı. Ondan sonra da qısa müddətdə bizim başladı uğurlarımız.
97-98 ildə Amerika Birləşmiş Ştatlarında ilk dəfə biz Atlanta şəhərində Azərbaycan xalçasını nümayiş elətdirdik. 95-ci ildən indiyənə qədər nə iş görmüşüksə xalçaçılıqda, hamısı ilk dəfə olub, yəni Azərbaycanda. Mənim əsas bu indi hər kəsin öz uğuru var. Mənim də dünyada ən çox xoşum gələn sənət sahəsi bu xalçaçılıqdır. Bu belə bir işdir ki, yəni bir insan ömrü öyrənsə də bu işə yetməz. Mən də həyatımı, ömrümü bu işə bağladım, xalçaçılığa. Bu çox zəhmət tələb edən bir iş olduğu üçün hər gün işləmək lazımdır. Biri var ki, yəni məndə praktika çoxdur. Vaxtilə çox gəzmişəm. Kəndləri, qəsəbələri, şəhərləri, o insanlar arasında çox olmuşam. Onların düzdür, o zamanlar Sovet hökumətinin bir qadağaları vardı. Bugün soruşduğumuz soruları o zaman biz nə toxucuya, yer, nə də yerli bir insana biz verə bilməzdik. Amma bugünkü rahatlıq, müstəqillik, hər bir şey öz əlimizdədir. İndi sadəcə bir şey yoxdur. O zamankı qədim xalçaçılar yoxdur, hansı ki rəhmətə gediblər. Vaxtında biz onları tapsaydıq, onlarla biz danışsaydıq, onların araşdırmasını, o işləri aparsaydıq, bugün bizim üçün rahatçılıq olardı. Vidadi Muradov istidə, soyuqda, şəraitinin asılı olmayaraq hər yerdə, kənd-kənd gəzdiyi rayonlarda xalçaların tarixini öyrənməyə başladı. Böyük əziyyət, lakin zövqlə başa gələn bu işdə Vidadi müəllim xalça tarixinin ənənələrini yaşatmağa başladı. Yenə də buna da şükürlər olsun ki, bugün nə qədər o kəndlərdə insanlar varsa, o toxucular qalıbsa da, yəni işimizi onlarla biz həll edirik, həll etməyə də çalışırıq və onlara da, onların da bildiklərini unutmağa qoymuruq. Dünyada belə bir şey var ki, yəni müstəqillik biz əldə etməyənlə qabaq, yəni Sovetlər zamanında Azərbaycan xalçasına olan deməli münasibət başqa idi. Bugünkü gündə münasibət tam fərqlidir. Ona görə ki, o vaxtı deyirdilər ki, Rusiyadan gələn xalçalar, misal üçün. Amma bölgələr tək deyirdilər ki, Qazax, Quba, Şirvan xalçaları. Belə bir xarici kitablarda da bu var. Yəni, xarici mütəxəssislər də bunu belə bilirdilər. Amma biz müstəqillikdən sonra hər bir xalçanın öz toxucusu ilə, öz tafası ilə, öz kəndi ilə yazmağa başladıq. Artıq hər gələn insana biz o qədər məlumatlar verdik ki, Azərbaycan xalçasının tarixi barədə, onun texnologiyası barədə, onun kənddə necə adlanır, şəhərdə necə adlanır, xaricdə necə yazırlar, onların fərqlərini deyəndə insanlar başlayır Azərbaycan xalçası haqqında bilmədiklərini öyrənəndə daha da sevinirlər. Belə ki, xalçamızın özünün kökü sağlam təməli var. Azərbaycan türkünün toxuduğu xalça, yəni dünyada başqa ölkələrdə, başqa tayfaların, başqa insanların toxuduğu xalçalardan fərqlənən bir həm çeşnisinə görə, həm rənginə görə, həm ölçüsünə görə, həm toxuduğu insanlara görə, həm də o toxunma texnologiyasına görə. Yəni xaricilər bizim xalçaları görəndə onlardan doymurlar. Mən bu xalçaları yığmağım da mənim üçün xoşdur. Yəni xalça uğrunda nə qədər əziyyət çəksəm mənim üçün xoşdur. Yəni o xalçanı yığmaq, saxlamaq nə qədər zəhmət, əziyyət bahasına olsa da və yaxud da o xalça haqqında bir məlumat almaq və yaxud da bir, deyək ki, 19-cu əsrin axırlarında və 20-ci əsrin əvvəllərində bir xalçaçı qadın haqqında, boyaqçı haqqında, tacir haqqında bir məlumat əldə etmək üçün buradan 200-300 kilometr yol gedib, məsələn, bir kənddə o adam haqqında məlumat toplamaq öz əziyyətdir. Amma bu mənim üçün xoşdur. Hazırda Vidadi Muradovun saysız-hesabsız xalça kolleksiyaları var. Amma buna baxmayaraq, Vidadi müəllimin hədiyə aldığı xalçalar da az deyil. Təzə də xalça hədiyə ediblər, qədim xalçada ən çox xalça fragmentləri mənə hədiyə ediblər. Məsələn, mənim bir dostum var, Borçalı mahalından heç vaxt görmədiyim ipək bir kilim hədiyə edib mənə. İpəkdən olan kilim. Yəni, bu kilim, mən bu 40 il ərzində o kilimdən görməmişdim. Düzdür, 70 yaşı var, çox yaşı yoxdur. Amma o kilimi mən sevə-sevə saxlayıram. Onun gördüyü bu böyük işi çox təqdir edirəm. Mən bilirəm ki, bugünlərdə onun 60 illik yubileyidir. Mən o yubileyini təbrik edirəm.
ona yeni-yeni bu sahədə uğurlar arzu edirəm. İllərdir tədqiqat aparan, milli mənəvi sərvətimiz olan xalçalarımızı yazılarıyla, araşdırmalarıyla nəsildən nəslə ötürən Vidadi Muradovun bu il 60 illik yubileyi qeyd olunur. Biz də bu münasibətlə Vidadi müəllimi təbrik edirik. Bugün Vidadi Muradov əldə etdikləri, eləcə də xidmətləri sayəsində regionun fəxri zirvəsindədir.